İstifadə etdiyimiz yumurtalar həqiqətən sağlamdırmı? Bu videoda yediyimiz yumurtanın böyüklüyündən, rəngindən və daxili tərkibindən danışacağam. Odur ki, videonu sonuna qədər izləyin. Dəyərli izləyicilər, videoların analitikasına baxanda çox az adamın abunə olduğunu görürəm. Bizə dəstək olmaq üçün videoya abunə olub bildirimləri açmağı unutmayın. Çox adam yumurta alarkən istehsal tarixini yoxlayır. Təzə olub olmadığına diqqət edir. Amma həmin yumurtanı verən toyuqlar barədə heç düşünürsünüzmü? Görəsən bu toyuqlar sağlamdırmı? Hansı şəraitdə böyüyürlər və nələrlə qidalanırlar? Toyuqlar təbii şəraitdə, hormonsuz ot və həşəratlarla qidalandıqda orqanizmləri sağlam olur. Belə toyuqların verdiyi yumurta da qida baxımından zəngin olur. Bu yumurtalar omega-3, yağ turşuları və D vitamini ilə zəngindir. Əgər sizdə D vitamini çatışmazlığı varsa, çox güman ki, süni şəraitdə yetişən toyuqların yumurtalarını yeyirsiniz. Çünki fermalarda böyüdülən toyuqların yumurtalarında bu qədər vitamin olmur. Hətta bədənə zərər verə bilir. Toyuqlar stres altında qaldıqda bu birbaşa yumurtanın keyfiyyətinə təsir edir. Kənd toyuqları sərbəst gəzdikləri üçün günəş işığı görür. Daim hərəkətdə olurlar. Lakin broiler toyuqları dar yerlərdə, qəfəslərdə, qapalı məkanlarda saxlanılır. Onlar nə qaça bilir, nə də günəşi görür. Bu səbəbdən dəhşətli dərəcədə stresə düşürlər və nəticədə həm ətləri, həm də yumurtaları keyfiyyətsiz olur. Əsas problem toyuqların saxlanma şəraitindədir. Qəfəslərin çox dar olması, 1 kvadrat metrə həddindən artıq sayda toyuq düşməsi, havanın zəif dövranı və daimi işıqlandırma toyuqlarda gərginlik yaradır. Təbii şəkildə böyüyən toyuqlar daha uzun ömürlü və yağlı olurlar. Belə toyuqların qidalanması keyfiyyətli olduqda onların yumurtası da zülal və faydalı yağ turşuları baxımından zəngin olur. Amma hormon və hazır yemlərlə tez böyüdülən toyuqların orqanizmi pestisidlər və ağır metallar toplayır. Bu maddələr onların hüceyrə quruluşunu pozur və nəticədə həm toyuğun özü, həm də onun yumurtası zərərli qida mənbəyinə çevrilir. Biz də bu yumurtaları yeyərək sağlamlığımıza risk yaradırıq. Yumurtanın qabığının tünd və ya açıq rəngdə olması onun keyfiyyətindən xəbər vermir. Bu sadəcə toyuq cinsindən və qidalanmasından asılıdır. Üzərində saman və ya nəcisin olması da yumurtanın təbii olmasına şərait yaratmır. Çünki bəzi satıcılar saxtakarlıq edərək bu görüntünü qəsdən yaradırlar. Broiler toyuqlar gün işığı görmədən saxlanıldığı üçün istehsalçılar yumurta sayını artırma məqsədilə süni işıqlandırmadan istifadə edirlər. Gündüz və gecə işığını dəyişərək toyuqlara 2 gün keçmiş kimi hiss etdirirlər. Beləcə toyuqlar daha çox yumurtlayır. Bəs yumurtanın sarısının tünd və ya açıq olması onun keyfiyyət göstəricisidirmi? Əlbəttə ki, xeyr. Bu, toyuğun yediyi qidalardan asılıdır. Yumurtaya sarı rəng verən karotenoid maddələridir. Əgər toyuq taxıl və buğda ilə qidalanırsa, sarısı açıq olur. Ot, qarğıdalı və həşəratlarla qidalanırsa, sarısı narıncıya yaxın tünd rəng alır. Amma bu fərq yalnız təbii şəraitdə yetişən toyuqlarda olur. Son vaxtlar bəzi istehsalçılar yumurtaların daha cəlbedici görünməsi üçün toyuqların yemlərinə rəng verici, kimyəvi maddələr əlavə edirlər. Bu, yumurtanın sarısını süni şəkildə tündləşdirir. Ona görə də marketdən aldığınız yumurtanın sarısı tünddürsə, onun keyfiyyətli olduğuna aldanmayın. Hətta üzərində kənd yumurtası yazılsa belə. Dostlar, bəs siz yumurta alarkən və ya seçərkən nələrə diqqət edirsiniz, rəylərdə yazın. Faydalı məlumatlar üçün mənim kanalıma abunə olub bəyənməyi unutmayın. Bu videoda bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.